Azərbaycan ordusu bugün rekord sayda yaşayış məntəqəsi və ərazisini işğaldan azad edib. Oxuaz xəbər verir ki, Azərbaycan Prezidenti İlham Əliyevin açıqlamasına görə ordumuz bugün 71 kənd, 1 qəsəbə və 8 strateji yüksəkliyi azad etməyə müvəffəq olub. Belə ki, ümumilikdə Füzulinin 17, Xocalının 7, Xocəvəndin 13, Cəbrayılın 11, Qubadlının 15, Zəngilanın 5 və Laçının 3 kəndi işğaldan azad olunub. Bundan başqa Zəngilanın Bartas qəsəbəsində Azərbaycan bayrağı ucaldılıb. Bartas, Sığırt, Şükür Ataz və əlavə 5 atı strateji yüksəkliyə Azərbaycan ordusu sahib çıxıb.